Nərminin ölümündən 2 ay əvvəl boşanmaq istədiyi ortaya çıxdı. Oğlan məni döyür, gəlin buradan aparın. Etiraf elədi, vurmuşam dedi. Həyat yoldaşı etiraflar etdi. Nərminə deyib ki, yeznəmiz, desən məndən incimə. Bir də belində şiş əməli. Şiş oldu. Balakəndə oynayan oyunu burada oynamıyor. Qonşular danışdı. Vurdu, armatur vurdu, iskan vurdu. Baş ağrılarından şikayet eləyərdi. Olan adamlarını bırakırlardı, bizi bırakmırlar. Nərminin uşağı kimdə qalacaq? Nənə babada? Qatillərə uşaq vermərəm mən. Yoxsa atada? Balamı mən tələb eləyəm. Bugün səni axtarıram da.